Ha, bura Erməni kilsəsi idi. Bura, qabaq mənim yadıma gəlir. Kilsəni yaxşı elədilər, sökdülər. Orada İcevandı deyə, tüstü çıxan yer Erməni kətləridir. Lələ kənd bərxıları soxulu, baxı bir kəndlər qoçudu, saniyədə bir kəndlər qoçudu. İnternetdə girib baxıram. Burada. O vaxtı deməli, İcevana gedən yol buraydı deyə, burada kilsə, böyük kilsə tikmişlər. Nasıl sonra bura yaxındı, ha, İcevana gedənə? İndi o badval da bağlanır. Deməli, kilsənin altında olub, ha, badval? Bunun altında bir badval var. Altı boyutda badval var. Fikir verir. Gör, Çopoğlu erməniləri gətirib, harada strateji, gözəl bir yer var. Kilsasını da orada tikib. Bunlar taş, şərtdə taşlara baxsam, kubik kimi daşlar var, həm qırmızı, buna bax. Onsuz da Ermənistanda yadıma gəlmir, daşlar qırmızı daşdan tikirlər həmişə onlar. Ay, həm qırmızı daş tikirlər. Bəli, onlar həmişə, qara daş. Ay, sağ ol. Onlar qırmızı daşı xoşlayırlar, onlar da Ermənistandan gətiriblər çünki bu daşları. Davam daşları var, hə. Və söküblər yerlə yesikən eyiblər. Həccə veriblər bizdə. Moruqdur. Sağ ol. Bəs. Baxsam bu daşlarına, elə bil ki, bu şey daşıdır, amı. Patır baş, baxsam mı? Hansı? Metrufka daşlar, bu daşların şeyinə baxsam mı? Elədir. Famil, o dağın üstündə şişqaya var ya, ora haradır? Babakar postu, yoxsa ora döyük? Ora ermənilərdədir. Qızılqaya, hə, ermənilərdədir, Qızılqaya. Qızılqaya, hə. Qızıllar. Onun bu tərəfi bizdədir, şey, Qalapost. Qalapost, hə, Qalapost, hə, hə. Mən Qalapostun o vaxtı gedmişəm, prosto indi yadımdan çıxıb oranın. Hamil, ehtiyatlı olmaq lazımdır, ilan zad olar. İlan. Bak göl nə qədər quruyub, famil. Quruyub? Bura, bura gölün yeri, də. Hə, də qabaq dibdəndir, bu ağacın dibindən, bak belə, belə gedirdi. Bəlkə ermənilər suyu az buraxırlar qəsdən. Yağ idi bu su. Orada da su arpa gedir də, hə. Onlarda da, bizdə də. Amma belə götürəndə onlar suyu kəstələr, bu kənd məhv olacaq. Hə, bə. Erməni suyu kəstə, su məhv oldu bizim kənd. Şəmkirə kimi bu gölün üstünü gedir. Bilirəm, hə. Şəmkirə kimi poiz, Şəmki. Səkiləşi dayandırıram.